Benim yeni mahnım ekskluziv olarak Starlight için. Növbəti xəbər məşhur Cancana mahnısının ilk ifaçısı Cabbar Əliyevdən gəlir. Müğənnidən yeni mahnı var. Görəsən bu mahnı da Cancananı xatırladacaq? Bu oyun mahnısı deyil. Mən Türkiyədə bilirsiniz çox uzun müddət əlaqəm olur orada. Çox işləmişəm. Ümumiyyətcə bağlı olmuşam. Öz sözləri özümə aid olan Azərbaycan-Türkiyə aid gözəl bir necə deyim belə birləşmək, bir olmaq üçün gözəl bir mahnıdır. Birlik. Birlik səslənir burada. Şuşa laçın axtamıma ölürüm Türkiyə, ölürüm Türkiyə, ölürüm Azərbaycan. Mahnının sözlərini özüm yazdım dediniz, amma heç musiqisi haqqında danışmadınız. Anonimdir, dəqiq olaraq bilmirəm. Amma sadəcə o sözlər dəyişilib, mən öz sözlərimə yazmışam. Vətənimin torpaqları bölünməz, Türkiyənin başı önə əyilməz. Bol bəhrəli sərvətin tükənməz. Müğənni Cancana mahnısını da xatırlayaraq, bir vaxtlar bu mahnını pisləyən müğənnilərə mesaj göndərdi. Mahnı yetərincə bəyənildi, yani toyxanalarda oxundu. Peşman deyiləm o mahnını mən yaratdığım üçün, yani hamı da oxuyub. O mahnı, o müğənni deməsin ki, mən o mahnını oxumamışam. Cancanadır Cancana, urpalısan urpalı, bu qızların içində bir dənədir bir dənə. Valla elə müğənni tanıyıram, özü də oynayıb, həm oxuyub, həm də o mahnını oynayıb. Hə, Cancananı bəyənmirəm deyib, amma toylarda şıdırğı oynayanlar çox olub. Elə indi də, təbi gələndə oynayanlar var. Odur ki, necə deyərlər, zövqlər müxtəlifdir. Şuşa laçın axtamıma ölürüm Türkiyəm, ölürüm Türkiyəm.